Rəhim bəy, Ayaz Mütəllimovun Xocalı əhvalatında nə dərəcədə bunun günahı var? O barədə xahiş edirəm danış. Bu da danışdı belə. Əvəz bəy, indi məndən inciyir Rəhim Qazıyev. Mən bayaqları daha ikinci dəfə andıçan adam duyam. Orada Rəhim dedi ki, əgər Şuşa deyirlər, Şuşa gedirik, haradasa 7-si dayın. Bu buradadır. Şuşa gedirsən, burada nə gezirsən? Dedi, Şuşa gezirsən, mən başıma güllə çaxaram. Bu Rəhim Qazıyev 7-sində deyib. Bəli, o bizim mitingdə. Bunun cəmaatın hamısının şahidliyi ilə. Bu indi boynuna almır. Deyir ki, sən bunu demirsən. Sonra ora gəlir. Ayın 14-dəki mitingdə Rəhim bir sözü var. Onda Hacı Abdullah'dan da soruşa bilərsən. Dostundur, yaxındır sənə. Yəni orada iştirak edən adamlardan da soruşa bilərsən. Bu indi bu. Dedim, başqa yerdə də demirsən. Mən o indi bilmirəm. Ancaq mən öz gözümün qabağında mənim apardığım mitingdə aparıcı mən idim. Bu mitingin aparıcısı mən idim. Çünki hər adama Allah sağla danışıq. Allah, Azərbaycan bir kəlmə deyirdi. Allahu Əkbər. Yəni qalan hamısı kimə söz vermək lazım? Bay ayına deyirsiniz 7-sində. 7-sində. Çəkən də Çingiz Mustafa ev idi. Yeganə çəkənimiz o idi. Bir də Zirəli Mustafa çəkən. O niyə indi o çıxmır? O video niyə çıxmır? Niyə çıxmır? Bu saat sədir. 12-sində 2012-ci ildə yanvar ayında İskəndər Həmidova mən deyəndə ki, Sərdar Əmə Adovu sən yolladın dedin iki balam Ayaza qurban. O nişahın çıxardıb. Bax, indi mən ona görə deyirəm ki, Arif Hacılı 9 ölkənin razılığını almış, 10 çoxsun çıxartdırıb. Bunlar olan şeylər gəlində olub, bunu çıxartdırırlar. Əllərində idi axı. 9 ay, 10 ay, bunlar deməli, hakimiyyətdə oldular. Cəmaata cımıq edizdirdilər. Cəmaata torbaq.